Bismillahirrahmanirrahim. Elhamdülillahi vahde ve salatu ve selamu ala amel nebiye ba'da amma ba'da. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ve tebrik edirik kardeşlerimizi. Her iki tarafı hoş günle. Tabii ki aile hayatı kurmak mühim meselelerden de insan hayatında. Hem onunla insan özü islah olur. Hem cemiyet islah olur. Ve ne kadar aileler çoğalsa cemiyet islah olur. Ve bu hoş günden tebrik edirik. Bey de bizim kardeşimizdir. Ve hemçinin biz hoş günler yaşayırız bu günlerde. Hemçinin de gelebe günlerimizdir. Fahri günlerimizdir. Yani Allah subhanahu ta'ala bize kalebe verdi. Elhamdülillah. Ve bu gözlenilmez idi bizi. Bazı insanlar görürsen ki inanmırdılar artık. Valla ki her şey Allah ta'ala elindedir. Lakin o vaxt düzgün istiqamet kuranda, hakim əzimli olanda, insanlar onun etrafında olanda, koşun güclü olanda Allah ta'ala kömək edir. Elhamdülillah, Xankəndi bizimdir, Xocalı bizimdir ve başka kim? Qarabağ hamısı bizim olardı. Ve bunu eşidən, tabii ki en birinci Allah'a şükür etmeyi lazımdır arkadaşlar. Bu büyük neymətdir. Çünkü bu bir günün işi değil, beş günün işi değil, bu yüz illiklerle qurulmuş bir hile idi kafir ölkələr tərəfindən. Her şey dağıldı. Her şey. Necə prezidentimiz buyurur, görba yor oldu. Cehenneme getdi. Düz deyil. O plan, her şey dağıldı. Burada ne ki, biz qələbə çaldıq. Biz yüzilliklerle qurulmuş hilən qabağı alındı, dağıldı ve bize Allah Teala qələbə verdi. Ona göre şükür eləmək lazımdır buna. Ve həmçinin şükür səcdəsi eləmək lazımdır. İndi sual vereceğim. Etsin burada şükür səcdəsi elədir. Müslüman ümumiyyətlə xoş xəbər eşidəndə Peyğəmbər sallallahu aleyhi ve sellem sünnədir. Onun yolundandır. Xoş xəbər eşidəndə şükür səcdəsi eləyərdi. Bundan böyük xoş xəbər var bu qələbədən. Və həmçinin də fikir verirsiniz də dünya necə adımlar atır, xaricilər necə adımlar atır. Və biz bilirik ki, biz haqq ola ola bizi saymırlar. Və bunu, bu təcrübəli deyil. Allah Quranda buyurur ki, وَلَنْ تَرْضَانْكَ الْيَهُودُ وَلَنْ نَسَارَ. Yəni Allah Teala buyurur ki, Yahudilərlə, Nəsranilər səndən razı olmaz, hətta tətəbəy millətəm. Hətta olan dinin qəbul eləməyəcək. Onun görə sən neyin nəsran olar, səndən razı olmayacaqlar. Amma elhamdülillah, İş görüldü, bu qələbə nail olduq, elhamdülillah, bu təbrik, xoş günləri yaşayırıq və qardaşımızın da toyu da xoşdur, bu xoşa artırdı, xoş günü, xoş xəbərləri və təbrik edirəm hər iki tərəfi bu xoş gündən. Allah bizi dində sabit etsin, Allah müsəlmanlara kömək olsun, Allah kafirləri, ümumiyyətlə düşmənlərimizi zəlil eləsin. Qardaşımız da Allah izdivacı xeyirli bərəkətdə eləsin, hansı ki Peyğəmbər sallallahu aleyhi ve sellem dua eləmişdi. İki cavan görəndə ki evlənir, dua eləyərdi ki, xeyri bərəkəti dua eləyərdi onlar üçün. Və biz də hər iki tərəfə bunu dua eləyirik. Allah razı olsun, söz verdiniz. Çox sağ olun. Assalamu aleykum, rahmetullah, berekatuhu.